hal-hazırda Astaradayam. Cəbə qəsəbəsindən yola düşdü Astaranın Sım kəndinə. Gəldik, şəlaləni gördük. Salam, salam, sabah olsun. Xeyir olsun. Sım qədim kəndir. Çox zəngin tarix abidələr, hətta mixi yazısı olan daşlarımız var. O qədər möhkəm külək var ki, tonqal belə qalayanmadım. Sərvər, sabahın xeyir. Ya ona dəymə, saqqa. Bundan çəkirəm oram, bundan çəkirəm. Bizim o saqqalımız Zahir müəllim, subakası Zahir. Salamlar göndəriyəm.